Aznavrov İskəndər Söhrəboğlu. 16 avqust 1956-cı ildə Özbəkistan Respublikası Buxara vilayəti Qala Asiya Kənd Sovetliyinin 22 saylı savxozunda dünyaya gəlib. 1975-77-ci illərdə Ukraynanın Çerkaski şəhərində hərbi xidmət keçib. 1983-cü ildə ali təhsili başa vurub təyinatla Daşkənd vilayətinin Ak-Kurgan rayonu Qalyak-Kudur savxozuna göndərilmişdir. 1989-cu ildə Özbəkistanın Fərqanə vadisindəki qanlı olaylardan sonra İskəndər də yüz minlərlə ahıskalı kimi oranı tərk etməyə məcbur olmuş və 1990-cı ildə ailəsi ilə birlikdə Azərbaycana ana vətən deyib gəlmişdi. Şınıq bölgəsində gedən döyüşlərdə o düşmənin demək olar ki, bütün silah sursatını sərrast atəşlərlə sıradan çıxarırdı. Azərbaycan Respublikası Prezidentinin 15 yanvar 1995-ci il tarixli 262 saylı fərmanı ilə Baş leytinant Aznavrov İskəndər Söhrəboğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Son 4-cü gün gəldi, bir gün qaldı. Bir gün qalanda dostu ilə gəlmişdi, dostu Eldar ilə. Eldar bizə, İskəndər dedi ki, sizə 2-3 günə çox şad xəbər eşidəcəksiniz. Sonra Eldar bizə dedi ki, dostu, məgərin bunlar möhkəm döyüşə hazırlaşırmışlar. Amma bizə heç nə deməmişdi. 5-ci gün səhərisi getdi. Səhərisi gedəndən sonra bazar günü ölüm xəbərini eşitdik. İskəndərgilin Azərbaycana gəlişi Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasətinin yeni mərhələyə qədəm qoyduğu vaxta təsadüf etmişdi. Bu vaxtlar Gədəbəyin 28 kəndini əhatə edən Şınıq bölgəsində də döyüşlər şiddətlənmişdi. Hərbi xidmətdə olarkən topçuluğun sirlərinə yiyələnən İskəndər 1992-ci ilin mart ayında milli orduya könüllü olaraq getmişdir. Salam, yoldaş komissar. Salam. Aznavrov İskəndər Zöhrəboğlu. Aznavrov, bu nədir? Familiyadır belə. Fərqanədənəm, yoldaş komissar. 1989-cu ildə baş vermiş hadisədən sonra bura köçmüşük. Deməli, milli orduda könüllü xidmət eləmək istəyirsən? Bəli. Orduda olmuşsunuz? Hərbi xidmətdə topçu olmuşam. Nahar ərəfəsi idi. Orada xörək bişirirdilər. Elə o ərəfədə bir dənə topçu səsi gəldi. Səs gələn kimi İskəndər Aznavrov hündürdən qışqıraraq ki, hamı səngərə bəs erməni köpəkləri bəs top atıb. Snaryat bura gəlir. Onda da hissiyyat var idi o, məsələn, snaryat hara, hansı tərəfə gedir. Hissiyyatı çox güclü idi. Bu uşaqlar, əsgərlər səngərə, aşağı səngərə qaçdılar. Biz qaça bilmədik. Dedi Həsənəli qardaş, biz gəl bu maşının altına girək. Girdik, ayaq baş bundan düşdü orada. Gördüm orada, sakit dayanmır, ayaqları nəsə tərpənir. Ay, İskəndər, komandir, bir ayağın mənə başıma dəyir. Dedi Həsənəli qardaş, səndə şıdıq noj var. Dedim, var. Dedi, onda başımızı qəlpədən qorumaq üçün qazmaq lazımdır. Mən də ona baxıb, elə orada şıtıqnojla qazdıq. Həmin maşının altında biz rahat, demək, özümüzü qorumağa müvəffəq olduq. Qəlpə gəlib töküldükcə, mən saydım snaryatları. 15-18 snaryat gəldi, düşdü 1 metrə, 5 metrə, 10 metrədən. Yenə biz sağ qaldıq. İskəndər qəlpəni götürürdü, oradan bir dənəsini, özü mahnı oxuya-oxuya
birini cibinə atırdı. Mən də soruşurdum, komandir, bu neyinirsən bu qəlbən? Deyir, Həsən Əli qardaş, bu bizim ölümümüzdür. Biz nəsilsən, bir şey oynayır. İskəndər əfsanəvi qəhrəman kimi ad çıxarıb. Onun səyi ilə Şınıq istiqamətində düşmən mövqələrinə ağır zərbə vurulub. Nazlı Xanyal döyüşündə əsl qəhrəmanlıq nümunəsi göstərən İskəndər düşməni geri çəkilməyə məcbur idi. Şınıq bölgəsində gedən döyüşlərdə o düşmənin demək olar ki, bütün silah sursatını sərrast atəşlərlə sıradan çıxarır. Əvvələ çoxlu salamlar qucaqda. Çox sağ olsun. Özdə içlərindən gələn təmiz salamlarını göndəriblər. Sizi Tanrıya tapşırırlar. Azərbaycan milli qəhrəmanı, mənim yaxın dostum. Onun axırıncı ölən gününə qədər biz birlikdə döyüşmüşük. Keçəl dağ əməliyyatı onun axırıncı döyüşü oldu. Çünki o orada da elə şəhid oldu. O döyüşün, deməli, döyüş başladı, post alındı, Keçəl dağ postu alındı. Ermənilərdən bir top ələ keçirdi orada. Ələ keçən topun içində snaryat qalmışdı. İskəndər döyüşü arxadan idarə eləməli idi. O dözə bilmədi. Özünü atdı ora döyüşün ən qaynar toçkasına. O topun içində qalan snaryadı, deməli, çıxartdı, təmizlədi, təzdən qoydu, yolunu çevirdi ermənilərə tərəf. Birini atdı, ikinci snaryada atanda, deməli, atan moment top erməninin gözünün qabağına tərəfdə, laf açıqlığa çıxdı. Çıxanda o ki, topu, ipini çəkən moment ermənilər tankla topu vurdu. Topu vuranda, deməli, İskəndər yaralandı həmin orada, yaralananda gətirdilər blindajın arxasına, o əlindən yaralanmışdı. Biz onun əlini sardıq, sarıyanda gördük ki, o bədən boşaldı, o çöktü aşağı. Baxdı, sinəsindən qan axır. Paltarı çəkdik yuxarı, yuxarı çəkəndə gördük ki, ürəyindən, deməli, bu sinə tərəfindən askol keçib içəri, harada bir 5-10 cm dərinliyində yara var. Oradan ucaq axırıncı qan axırdı, qanı saxlamaq mümkün deyil. Zaman ötsə də, nəsillər bir-birini əvəz etsə də, ad və şücayət irsi bir amil olaraq ötürülür. İskəndərin adı təkcə xalqın ürəyində deyil, eyni zamanda bu ailədə yetişməkdə olan balaca İskəndərin timsalında bütün çalarları ilə yaşayır. Türk millətinin igidliyi və qəhrəmanlığı naminə. Günü gündən hərbi qüvvəsi artan Qafqazın ən güclü hərbi qüvvəsinə çevrilmiş Azərbaycan ordusunun Ali Baş Komandanı, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində Azərbaycanın zəbt olunmuş torpaqları azad olunacaq və bütövlükdə Azərbaycanımız alınmaz qala kimi yaddaşlarda həkk olunacaq. Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir. Azərbaycanın ərazi bütövlüyü danışıqlar mövzusu deyil, olmayıbdır və olmayacaq. Biz çalışırıq ki, məsələ tezliklə öz həllini tapsın, beynəlxalq hüquq normaları əsasında öz həllini tapsın
və beynəlxalq birlik tərəfindən tanınan Azərbaycanın ərazi bütövlüyü bərpa edilsin. Bunu etmək üçün biz diplomatik səylərimizi davam etdirəcəyik. Bizim işimiz haqq işidir. Biz heç bir başqa ölkənin torpağını zəbt eləməmişik. Heç bir başqa ölkənin torpağında bizim gözümüz yoxdur. Baxmayaraq ki, bugünkü Ermənistan tarixi Azərbaycan torpaqlarında yaranıbdır. Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır, tarixi Azərbaycan torpağıdır. Bu həmişə belə olub, bugün də belədir. Sadəcə olaraq, müvəqqəti olaraq işğal altına düşüb. Ancaq bu işğal çox çəkə bilməz. Mən tam əminəm ki, istənilən yolla Azərbaycanın ərazi bütövlüyü bərpa ediləcəkdir.